Məqam maraqlıdır. Türk müğənniləri bura gələndə hansı məbləğə gəlirlər? Traderlərində hansı şərtlər olur, hansı məbləğ olur? Mən bilirəm ki, bir dəqiqə üzr istəyirəm, deyəcəksiniz. Mən üzr istəyirəm, deyəm, yadından çıxar. Bu bir-iki ay bundan öncə bir nəfər iş adamı öz şəxsi vertolyotunda Sibilcanı bir gecənin içində 1 milyon evro verib, onu Bakıya gətirib və abratına qaytarıbdı. Yox, çox şişirdilmiş. Şişirdilmiş deyil. Şahid gətirmişsin üçün mən. Harada, hansı restoranda olduğunu da deyim. O 1 milyon o vaxt olar ki... Hansı restoranda olduğunu da deyim sizə. Mən deyim... Ailəvi banketi olub da onun. O 1 milyon evro o vaxt ola bilər ki, həmən Sibilcanın, həmən vaxtda, misal üçün, deyək ki, Nadir Qafarzadənin bugün üçün toyu var, amma bir başqa türk gəlir ki, sənə qardaş, 5 qat artıq verirəm, gəl bizim toyumuz oxu. Nadir də bir bəhanə eləyir, gedir o toy oxuyur. Yəni, pulun 5 dəfə artıq mı? O 1 milyon evroya yalnız şişirilmiş. O 1 milyon onun üçün komplet puludur. Ən baxalı müğənni, təbii ki, hamının qəbul edir, Megastar Tarkandır, onun da qiyməti 300 bin. Ondan baha deyil. Müğənnilərin də qiymətləri var. Misal üçün, deyək ki, Mustafa Cizeli 15-18 bin arası. Amma Türkiyənin ən popülər müğənnilərindən biridir. Təbii ki, üstünə gəl... Haq tanımırsınız, çünki Mustafa Cizeli... Mən lazım deyil o mənə tanımaq, o məni tanısın. O başqa, o da tanımır da sizi. Mən heç lazım da deyil, mən heç Türkiyə kanallarına baxmıram, ilgənirəm onlardan. Çünki Türkiyə, mənim Azərbaycanıma əxlaqsızlığı gətirdi bu bir. Və üzrəsiz, mən razıq, xayiş eləmə, adışlamayın. Qonşu dövmək haqqında, Türk qardaşlarımız haqqında və bizim də Türk olduğumuz haqqında... Sənin qardaşın olsun. Bir dəqiqə, söhbət burada Türk-Azərbaycanlı olmağına gedir, Nadir, gəl bu təqribatı məsələləri qoyar. Nə cür məsələ, axı, nə olur? Nadir, yoldan çıxartdılar, nə olur? Neşə çakalsız olmazsa, hər yeri yaxşı bir şey var. Siz də barmaqla qatıra biləcək. Bizim müğənnilərimiz elə sənin ayağının altından dartmır, qazımır. Azərbaycan televizyonu öz millətmə, yenə öz millətmə. Eləyir də. Öz millətimdir, qurban olun millətmə. Paşa düşürəmə, amma biz elə özümüz danışanda qulağı asaq. Bu yaxınlarda təxminən bir 10-15 gün sonra onlardan çox popülər ulduzlar gəlir. Bəli, gəlməlidir. Popülər popstardan tutmuş, eyni zamanda Türkiyənin hətta ən məşhur aktorlarına qədər. Ona görə ki, hətta biz onlara belə deyək ki, pul vermirik. Onlar bizim ödül törənimizdə iştirak edəcəklər, mükafatlandırma mərasimimizdə. Amma Azərbaycan xalqı tərəfindən çox sevilən insanlardır. Öylə bir geçər zamanki dizisi bir dəqiqə Azərbaycanda az qalq Türkiyədən popülərdir və onun baş rol ifadəsi Ərkan Pətəkka, Ali Kaptan rol ifadəsi. Bir zamanlar yadınızdadır, biz də Türk seriallarını verirdik və bizim kanalların həmən reytingi, həmən seriallarına çox yüksəkdir. Sonradan dil məsələsi, tərcümə məsələsi və o da süni təsir bağışlayır insanlar. Yəni, Azərbaycan, Türkiyə niyə öz kanallarda baxmasınlar ki? Bu mənada bu qaçılmazdır və dilimiz bir yeganə millətdir. Ona görə də xayiş edirəm, xüsusi qısqançlıqla, düşmənçilik prinsiplərindən yanaşmaq lazım deyil buna. Bəlkə də Türkiyə ilə bağlı, sən konkret hansısa bir Türkiyə ilə bağlı problemin olur. Bəs siz də bu xalqı öldürdünüz də, torpaq getdi, musiqi getdi, din getdi, qeyrət getdi, nabəs südə də. Azərbaycan, Azərbaycandı, qutardı getdi. Elə deyilsə, gəlin onda biz hər şeyi təşəyirik. Bir dəqiqə. Türkiyə, Türkiyədə sağ olsun özü kimi, millət kimi, sağ olsun. Amma Azərbaycan, Azərbaycandı, fişo bitti, qutardı. Mən Azərbaycanlıyam. Mən istəmirəm, nə Türk olmaq, nə o birisi. Mən Azərbaycan üzrə dağlı balasıyam. Nadir, razı amma olcunam, dağlı da ol, Azərbaycanlı da ol. Kim nə deyir? Bunu danışmaq mənə qalmıyor. Ben mənə deyirəm ki, mənim vecmə döyünəyimə lazımdır. Amma sən danışma, o danışma, kimcə danışmalı. Düzgün. Bəs sizə girdik ona, buna da sabırsız aklamaq. Söhbət ondan getmir, Nadir, deyən bir dəqiqə, gəl laf ağını çıxarmayaq da. Burada efirdir hər halda, onu da nəzərə alacaq. Burada başqa bir variant da var. Siz gənin gönülsünüzü orada hürmət edirlər. Ulaq, bir dəqiqə, niyə? Kim sənə deyir? Mən özüm orada birinci dərəcəli göstərsəm, mən kimdir üçüncü dərəcəli baxan? Kim sənə deyir onu? Nadir, hər bir insan özü-özlə qiymət qoymalıdır. Yatalıq eləmişik, qürurumuz olmuz. O Gordus deyilən şey bizdə yoxdur, Gordus. Mən bilməm sizdə necə, amma adamlar var ki, onlarda qürur da var, Gordus da var. 10%, 10% girin xaricdən olmur. Niyə 10%? Azdır, azdır. Yox. Yox, yox, yox. Gedin olun, daha nə siz ruhun, nə millət olmaq istəyirsiniz? Bir məsələ var, o dəqiqləşdir. Mən bilməm, Türklərdə sən niyə görə hissisən əllərindən? Hissi deyiləm, mən sadəcə deyim ki, mən Azərbaycanlıyam, soqtarım. O da kimsə nə deyir? Siz deyir ki, Türk ol, gələm, mənə məcbur eləyirsiniz. Mən sənə deməmişəm, Türk ol, gələm. Mən Azərbaycanlı olmaq istəyirəm. Estağfurullah. Nəyəsə, istəyəm mən. Əslindən böyük problemimiz oldu ki, mən Azərbaycanlıyam. Ama ol da ol, nə istəyirsə olcuna. Mənim hətta ulu öndərdiyim ki, mən fəxr eləyəm ki, mən Azərbaycanlıyam. O deməli, mən fəxr eləyəm ki, mən Türkəm. Estağfurullah. Köy söhbət ağzına getdiyi.
Biz deyirik ki bizim sürəyədə aldıqlar, bizdə ki yox. Mən faktlarla danışıram. Mən xalqı, milləti sevgiyəm, yanır ona görə deyirəm. Ulu öndərimiz biz bir millət, iki dövlət iddə deyirdi, onu da xayiş edirəm ona da. O demək deyir ki, biz onlara yedilər ayaqlarını altında sürünməliyik ki. Ay, nə bax sür... Sürünürük də, sürünürük də. Bir dənə tuş. Nə vaxt sürünürük də, valla bir tuş. Valla sürünürük deməklə döyür, nə vaxt. Lazım döyür da nadir, belə döyür. Düzdür, belə toy variantı olsa deyərdi bir tuş belə gəlsə, amma lazım döyür hər halda. Ad günün mübarəkdən zatdan bir şey. Mən ümumiyyəcə istəyirəm, deyim ki, İlqar. Bu da nax demib ki, hər yerin, yaxsı, indi biri bir nəfərə görə, ya iki nəfərə görə hamını eyni ölçmək olmaz. Yəni, doğrudan mənə də pisim... Şiri də var. Yox, mənə də pisimə gəlir ki, məsəl üçün mən də orada yaşayıram. Mənim yoldaşım geri gələndə Azərbaycanı o qədər sevir ki, mən ona türk dilində danışanda o mənələ deyirəm, bir dakik, məsəl üçün, nəyərdən sabı bilir, bir xayiş edirəm bir dəqiqə. Çünki qürurlu millətdir. Qürurlu millət, dilini sevəndi, musiqisini sevəndi, bayrağını sevəndi, bizim kimi döyür daha. Mən niyə, mən yoldaşım Azərbaycan o qədər çox sevir ki. Bəli, döyüşkən millətdir, bəli. Bizim kimi demə, sən hamını eyni bu boyda eləmə girəndə. Biz hamımız elə eyniyik, bizim. Biz elə diyoruz, mən səndən onda tamamilə fərqliyəm. Yox. Onda mən onda belə çıxardım, hamını bir ölçmə, bir tərəzidə qoymaq olmaz. Lazım döyür, deyil edəm, bir dəyəsə qürurlu adam yoxdur. Meşədə çakalsız olmaz, şükür. Hər şair, mikrofonu dəvəz vəmət olmasın. Az hörmət edirik. Bir dənə başqasını görən kimi sıra ziyaltaqlarını buna. Başlayırıq onun dilində danışmağa. İki canda bir ürəyik. İki gözdə bir giləyik, bir-birinə çox gərəyik, təsdiq edib bunu hər an Türkiyə ilə Azərbaycan. İndi mənə deyirsən. Mən razı deyiləm. Siz olun Türkiyə-Azərbaycan, mən Azərbaycan olmaq istəyirəm. Yaxşı, yaxşı. Laf belə aləm dəyilir bir-birinə. Allah eləsin, bu gün sabah Türk də gəlsə, o bütün torpaqları alsın sizdə. Nadir, təsəvvür edilməyir, mənə danışırsan. Yox, elə... Hə, Nadir? Olun Türk. Yaxşı yol, oldu, problem yoxdur, eyb yox. Nə biləm, niyə görə bu söhbət birdən-birə tamam başqa istiqamətdə qalxdı, amma fakt belənçli vəziyyətin bu ədə gəlib çatmasını mən heç istəməzdim.